Formula 1'de Red Bull dominantlığı. Bu hegemonluğa son koymağa çalışan Ferrari. Carlos Sainz'ın Avustralya qələbəsi Japonya Grand Prix'sine marağı bir az da artırdı. Tarixdə ilk dəfə yaz günlərində keçirilən Japonya mərhələsi. Əsrarəngiz Sakura'nın çiçəklənməsi ilə üst-üstə düşən yarış. Suzuka trasında qalib kim olacaq? Formula 1 Japonya Grand Prix'si. Aprelin 6-sı və 7-sində. İdman TV'de.